Quba şəhərində yeni abadlaşdırılan küçələrə vətən yolunda şəhid olan 14 qəhrəmanın adı verilib. Reportun Şimal Bürosunun verdiyi məlumata görə rayon mərkəzində abadlaşdırılan 32-33-cü məhəllə yaşayış masivində küçələrdən birinə Azərbaycanın milli qəhrəmanı general-mayor Polad Həşimovun, digərlərinə isə vətən müharibəsində şəhid olan Qubalı hərbçilərdən Mehrab Niftəliyev, Şahin Allahyarov, Səddər Piriyev, Samir Süleymanov, Rəvan Əliyev, Murad Həbibov, İsmət Əliyev, Surxay Mehdiyev, Bəşir Abbasov, Tamirlan Əliyev, Əli İbrahimov, Musa Məmmədov və Çingiz Mustafayevin adları verilib. Artıq küçələrə adların yazıldığı lövhələr də vurulub. Bir həftədir başlamışıq. Bu köhnə Arpud məhəlləsi gedir. 32-33-cü məhəllədə kvartal. Burada biz 3 dərəcəli iş gördük. Birinci dərəcə təmizlənmə, qazma işləri gedir. İkinci dərəcə onun sinislənməsi, şeydənlənməsi gedir. Üçüncü dərəcə asfaltlanma gedir. Başta bir 2 kilometrini 2 kilometrdən artıq asfaltlanma işi başa çatıbdır.